Ekranlara yaxın gəlin. Bugünkü qonağımız hamımızın sevimlisi olan Lamiyə müəllimədir. Murat, yenə bax, bir baxın, keçən yerdə sual alıram. Lamiyə müəllimə, hələ biz sizinlə keçən ildən bu proyektdə hazırlamaq istəyir. Bizim bir yaşlı böyüyüb müdürləşməyimizi göstərdiniz. Bəli, gözləyərdiniz, siz bir yaşda böyüyüb, daha da müdrik olasınız, daha da gözəl suallar hazırlayasınız. Müəllimə də sizin suallarınızı sevə-sevə cavablandırsın. Yaxşı, onun növbəti sualını da mən. Müəllim olmasaydınız, başqa hansı peşədə özünüzü sınamaq istəyirsiniz? Qızım, mən başqa peşədə özümü heç vaxt görə bilməzdim. Mən bundan sonra da neçə dəfələrlə seçim etsəydim, yerdə özümü müəllim olaraq görərdim və sizin kimi gözəl balalarıma, savadlı balalarıma dərs keçməyi çox sevmişəm və həmişə də müəllim olaraq sevəcəm. Məncə elə sizə yarışan ən yaxşı filmdə müəllim üçün olmalısınız. Siz şagirdlərə sevilən xüsusiyyətiniz hansı idi? Çünki mən balalarım bilir ki, mən onları həddindən artıq çox sevirəm. Ona görə də mən balalarım məni çox sevirəm. Həyatda olan hansı kliniklər yazınız belə şagirdləriniz? Sizcə, siz necə düşünərsiniz uşaqlar? Yəni, hər birimiz bunu edə bilərik. Sizcə, hansı kliniklərimizi biz, yəni qarşımıza nələr çıxarsa, biz onu riyazi yollarla həll edə bilərik. Və sonra, yəni həyatla bağlı riyazi haqqında siz nə deyə bilərsiniz? Sonra nə deyə bilərsiniz? Riyazi hesabı. Sonra, yəni bizim sırf həyatımızda istifadə olunan Nəvəniz də sizin adınızı daşıyır. Siz onun auditoriyası daha genişdir, yoxsa sizin? İnşallah, yəqin ki, o da böyüdükcə onun auditoriyası daha da geniş olar. Biraz keçmişə qayıdaq. Uşaqlıqda ən böyük dəcəlliyiniz nə olur? Uşaqlıqda belə bilirlər. O, özümü görə dəcəlliyim oldu. İndi açıqlamayaq, amma oldu. Məktəb illərində sevə-sevə oxuduğunuz dərs hansı idi? Riyaziyyat. Çox sevirəm. İndi də oxuyanda sevirəm, keçmişdə də sevirdim, gələcəkdə də sevəcəm. Bəs riyaziyyatdan başqa dərsi oxumağı sevdiniz, hansı dərs idi? Fizika dərsini sevmişəm, Azərbaycan dərsini, yəni fənlərin çoxusunu sevmişəm. Demək olar ki, hər birini sevmişəm, amma özüm üçün seçim etdiyim riyaziyyat. Elə şagirdləriniz varmı ki, işləmişsiniz, amma cəza verməyiniz gəlir. Bəli, şagirdlərim 100% istənsəm də onlara cəza verməyə ürəyim gəlir. Amma şagirdləri bilirlər ki, mən onları danlayıb başı sağlamsa da, yəni onları sevdiyim üç edirəm onları ki, onların gələcəyi olsun, hər biri gələcəkdə öz yerlərini tutsunlar, müəllim olsunlar, həkim olsunlar, mühəndis olsunlar, hər biri gözəl gələcəyi olsun. Mənimlə biz çox yaxşı bilirik ki, siz nə edirsinizsə, nə əsaslaşırsınızsa, hər mənim. Yeni dərs ilə başlamışıq. Planlarınız, gözləntiləriniz nələrdir? Çox gözəl gözləntilərim var, çalışmalarım var. Hər ildə kimi bu ildə çox yüksək nəticələr universitetlərə qəbul olacaq, müəllimlərə daxil olarlar, hər olacaq. Bu ilki nəticələrimiz kimi xüsus mənzərəsidir. Yəni sizin də bacılarınızdan, qardaşlarınızdan həmin sinifəcəklər. 2030 ildə oldu, çox gözəl nailiyyətlərimiz oldu, şagirdlərimiz çox yüksək nəticə ilə universitetlərə qəbul oldu. Bu ildə həmən gözləntilərdən inşallah ki, balalarında gözlənir. Yeni dərsimizdə sizinlə istəyirəm. Mən əminəm ki, nailiyyətləriniz bu olacaq. Hamıya uğurlar arzu edir. Mən də sizə uğurlar arzu edirəm. Yenə biz komandası yeni qanatlarla qarşınıza gələcək. Uğurlar!